D vitamini bədənin kalsiumu mənimsəməsinə kömək edir. Yəni, kalsium sümüklər üçün əsas materialdırsa, D vitamini də o materialdan istifadə etmək üçün lazım olan açardır. Hər kəsə salam. Gəlin uşaqlar üçün D vitamininin əhəmiyyəti barədə mənbələrin nə dediyinə qısaca nəzər salaq. Mənbələrə görə, uşağınızın sağlam gələcəyini bir bina kimi düşünsək, D vitamini o binanın demək olar ki, təməl daşıdır. Deməli, birincisi, sümük və diş inkişafı. Baxın, D vitamini bədənin kalsiumu mənimsəməsinə kömək edir. Yəni, kalsium sümüklər üçün əsas materialdırsa, D vitamini də o materialdan istifadə etmək üçün lazım olan açardır. İkincisi, D vitamini immun sistemini gücləndirir. Bu nə deməkdir? Uşağınızın bədəni üçün sanki bir qalxan rolunu oynayır. Onları infeksiyalara qarşı daha dözümlü edir və tez-tez xəstələnmələrinin qarşısını alır. Və nəhayət, üçüncü məqam, bəlkə də ən vacibi, doza. Bilirsiniz, nə qədər çox, o qədər yaxşı prinsipi burada qətiyyən işləmir. Hər uşağın ehtiyacı fərqlidir və düzgün miqdarı yalnız uşağın yaşına, çəkisinə və analizlərinə baxaraq həkim təyin etməlidir. Bir sözlə, D vitamini uşaqların həm möhkəm sümüklərə sahib olması, həm də xəstəliklərdən qorunması üçün həqiqətən də çox vacib bir element. İzlədiyiniz üçün təşəkkürlər. Kanala abunə olun, videonu bəyənin, sağlam qalın.